Hər vaxtınız xeyir, problem efirdədir. Yenə də sizin bizə ünvanladığınız şikayətlər əsasında yola çıxmışıq. Bu yolda bələdçimiz isə sizsiz. Belə ki, işıqlandırılmasını istədiyiniz probleminiz varsa, o zaman bizə müraciət edə bilərsiniz. Bu müraciət məktub formasında olmalı və poçt ünvanımıza göndərilməlidir. Ünvanımız Bakı şəhərin Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 221-dir. Bundan başqa qaynar nömrəmiz olan 055-510-0202 də xidmətinizdədir. Bu nömrəyə yalnız WhatsApp vasitəsilə sizi narahat edən şikayətləri göndərə bilərsiniz. Şikayətləriniz həm mətin, həm də video formatında ola bilər. Beləliklə başlayırıq. Bugün izləyəcəyiniz sujetlərlə qısaca tanış olaq. İsmayıllının Bəhliyan kəndinin su problemi. Döyülən fəhlə problemə başına gələnləri danışdı. Xızının Sitalçay kəndinin sakininin torpaq problemi. Xızı rayonunun Sitalçay kəndindən olan şikayətçimiz Əfsanə xanım redaksiyamıza məktubla müraciət edib. O, məktubunda pay torpağının bir müəssisə tərəfindən mənimsənildiyini iddia edirdi. Həmkarımız İlkin Abbas məsələni yerindəcə araşdırmaq qərarına gəldi və üst tutdu Xızıya. Orada məlum olub ki, bu problemin 10 ildən çox yaşı var. İlkin nə araşdırıb, nə üzə çıxarıb, ən yaxşısı sujeti izləyək. Mən burada necə keçməliyəm ki, mənə lazımdır, mən belə daşın kəsəyin içi ilə keçim, mən gedim ora. Mənə lazımdır, versin bizim torpağımızı. Biz də əkmək istəyirik, biçmək istəyirik. Dolanmaz, bir kəndçi nə üçün torpağını əkib biçmək üçündür? Torpaq nə üçün də əkib biçmək üçün? Versin bizim torpağımızı. Heç cürə mümkündür, palçıq da hər yan keçmək mümkündür heç. Şikayətçimiz Əfsanə xanım 10 ildən çoxdur ki, əlindən alınan pay torpağı üçün etiraz edir. Özdən nə az nə çox, düz 3 hektar yarımdan çox torpaq. Uzun illərdir torpağında əkib becərən kəndli ona məxsus pay torpağının Giləci quşçuluq fabriki tərəfindən əlindən alındığını iddia edir. Söhbət Xızı rayonu Sitalçay kəndindən gedir. Bağlayıb bütün hər yeri, yolu bağlayıb. Torpağımı zəbt edib, heç torpağıma yaxın qoymur məni, deyir, hücum çəkir üstümüzə. Haradan keçməliyəm? Yolum yoxdur, yolumu bağlı, torpağımı əsas, torpağımı zəbt edib mənim. O boyda 3 hektar yarım torpağı zəbt edib, tikili tikib orada, qoymur, imkan vermir. Torpağa sevgi verən, əkib becərən kəndlilər sahələrinə gedən yolun zəbt edildiyini və dəfələrlə hədələrə məruz qaldıqlarını iddia edirlər. Qış aylarında isə kəndə gedən yol keçilməz olur. Torpaqdan xeyli məhsul əldə etdiklərini deyən ailə hazırda çarəsiz vəziyyətdə qalıb. Mümkün də deyil ki, torpağımıza gedib gəlir. Faktiki torpağımızda elə bir ki, bina tikiblər də, bitisini fabrik tikiblər. Geçsin də yer yoxdur girməyə. 80 sotunda tikinti tikiblər, qalanı da zəbt eləyiblər. Piyada da ora geçsin, orada mühafizəçilər var, qoymur. Lap torpağa da geçsin, orada torpaq elə bir tikinti tikiblər orada. Mümkün deyil ki, orada əkin əkəsən, bir şey eləyəsən. Böyük, iki dənə böyük fabrik tikiblər orada. Mümkün deyil, elə bir torpaqda gəlib nəsə iş görəsən. Konkret qoymurlar. Məsələdən tam agah olmaq üçün torpaq sahəsinin yerləşdiyi ünvana getmək istəyirdik ki, bizə qarşılayan keçilməz torpaq yollar oldu. Nəzərə alaq ki, kəndlilərin hamar yolu var, amma onlar kəndə gedən yoldan da məhrum olublar. Son anda haqqını tələb edən kəndlilər bel ilə ərazidən qovulduqlarını deyirlər. Bizə də zəng elədi, bizdən də istədi, biz vermədik, biz özümüz əkib becərəcək. Niyə mən torpağımı sənə verməliyəm ki, özüm əkib becərə bilirəmsə onu mən? Mən sənə niyə verməliyəm torpağımı ki? Özü əlində lapatka gedmiş ora, əlində lapatka hücum eləyir bizə ki, çıxdı mənim torpağımdır. Söz gedən məsələdə birbaşa ittiham olunan Giləzi quşçuluq fabriki ilə əlaqə saxladıq. Agah olduq ki, sən demə mübahisəli torpaq məsələsi ilə bağlı hazırda məhkəmə prosesi gedir. Fabrikdən həmçinin onu da bildirdilər ki, Pərvanə xanıma kəndin başqa ərazilərində dəfələrlə torpaq təklifləri edilsə də, şikayətçi həmin təkliflərdən imtina edib. Yaranmış vəziyyətə hüquqşünas Şəfiqə Meybullayeva da aydınlıq gətirdi. Vətəndaş Pərvanə Aslanovanın şikayəti əsasında qeyd etmək istərdim ki, ilk öncə müvafiq icra hakimiyyəti orqanı ona məxsus pay torpağını təsdiqləyən hüquq müəyyici sənədlərlə birlikdə müraciət eləməlidir özəlləşdirməklə bağlı. Əgər ki, müvafiq icra hakimiyyəti orqanından ona özəlləşdirmənin mümkün olmaması barədə imtina verildikdə və ya cavab olaraq bildirildikdə ki, həmin torpaq sahəsi artıq başqa bir şəxsin və ya başqa bir müəssisənin tərkibindədir və ya onun adına özəlləşdirilmişdir, o zaman müvafiq sənədi məhkəmə qaydasında mübahisələndirilməlidir. Cavabdeh olaraq isə müvafiq icra hakimiyyəti orqanı və həmin müəssisə və ya şəxs qoyulmalıdır. Əks təqdirdə yeganə seçim, yeganə yol ancaq məhkəmə yolu olaraq qalır. Görünən isə odur ki, hər iki tərəfə məhkəmənin verəcəyi qərarı gözləmək qalır.
Bir sözlə, son söz məhkəmənindir. Həmkarımız Ülviyə Hüseynovanın qəhrəmanı isə Şəkidən iş dalınca Bakıya üz tutmuş Sakit Abdullayevdir. Bakıda fəhləli gedən Sakitin başına olduqca səsküylü hadisə gəlib. İndi fəhlənin nə zamansa işlədiyi tikinti şirkətindən istədiyi var. Həmin istək nə qədər əsaslıdır? Bu sualın cavabı izləyəcəyiniz sujetdə. Kasıbçılığım çox ağır vəziyyətdə olduğuna görə dedim ki, bu yaşımda ən ağır əziyyətli iş olursa olsun kiməsə əl açıb diləməyim. Mən özümü bunun qarşısında bədbəxt sanmış olum. Və bununla da 56 yaşlı Şəki rayonu Qırxbulaq kənd sakini Sakit Abdullayev Bakıya günə 20 manata fəhləli yetməyə üz tutur. Amma Binəqədi qəsəbəsi Zəngəzur küçəsində aparılan tikintidə çalışan fəhlənin iş həyatı cəmi bir neçə gün çəkir. Sakit Abdullayev deyir ki, adı kimi sakit təbiətli olmasına baxmayaraq, iş vaxtı digər fəhlə onu səbəbsiz yerə təhqir edib, möhkəm vurub və onlar arasında əsl dava yaşanıb. Sakit Abdullayev dərhal digər fəhlədən şikayət ərizəsi yazıb və tikinti şirkətindən onun sağlamlığına dəyən zərərin ödənilməsini istəyib. Amma bugünədək istəyinə nail ola bilməyib. Məni fürsətdən istifadə edib, ciddi şəkildə, zorakı formasında mədi şəkil balası, qum daşı, köğürüldüm. Dinbəs, mən nə zarafat edim, bunu zarafat kimi sandım. Bir 15-20 dəqiqə keçmişdi, şəkil balası sənə dövləm, qum daşı, palçıqdan ötürü. Dedim, sən görmürsən ki, mənim öz ustam var. Güclə çatdıram bu yaşını, daşı qaldıramdan. Bu hərbə zorbanlığının, zorakçılığının məni söhüb, şantaj edərək uşaqlarını, ustalarını, fəhlilərini yandı. Mən söhərək, məni vurub, pis günə qoyub, mən də bölməyə də getmişəm, Binəqədi rayon 4-cü polis bölməsinə. Baxılmayıb. Bundan əlavə Sakit Abdullayev onu da iddia edir ki, fəhləli yetdiyi zaman o tikinti işlərinin düzgün aparılmadığının və gələcəkdə insanların həyatı üçün təhlükə yarada biləcəyinin şahidi olub. Hətta iddia etdiyi faktı telefonun kamerasına çəkib. Bugün isə fəhlənin istədiyi həm də odur ki, qüsurlarla aparılan tikinti işləri dayandırılsın. Tikintinin 5 mərtəbə tikintidir, pad bağlı ilə bir yerdə. Bu öründə də bir lişli tikinti tikirlər, yəni yaxşı ayı, 6 mağazin olacaq. Mən də orada gördüm, amma onu mən işləməmişim 2 gün, 3 gün qabağa. Dedilər ki, bura beton töksünədə yatıb. Baxdım, and olsun Allah, burada insan yaşamağa qorxurdu. Mən açıqsam, mən əgər dilimlə yalan danışırmsa, mən dilimlə asılmağa razıyam. Çünki məni xalq eşidir, millət eşidir. Dilimlə asılmağa razıyam. Qol qoyuram ölümümə, güllələnməğimi. 10-15 tanıdı, nasıl yatıb, rica edirlər də, nədir, bloklar. Yatıb, bunu da nağırdılar ki, 2000 manat, bunu da işmişəm ustalardan fəhlələr. 2000 manat tez bazarına xərç qoyub ki, durbalarla, yoğun durbalarla, subarkayla, 80 ton betonu qaldırası, bomba havası ilə qaldırıb, altına turba dayağı qoyub, 2000 manat xərç edib. Ki, haradansa cavab görəb. Axı, burada sən bu elmanı, sən əgər balığı əziz tutursan, kimsə balası, kimsə atası, anası, sən ni millətin nəyi ilə, ölümü ilə narırsan? Sən dedi, niyə bunu örtbasından edirsən? Özü telefonda da kəsmişəm. Məsələ ilə bağlı sözü gedən ünvana üz tutduq. Binəqədi qəsəbəsi Zəngəzur küçəsində inşa edilən 4 mərtəbəli binanın tikinti işlərini demək olar ki, bitmək üzrə olduğunun şahidi olduq. Amma bizə tikinti gedən əraziyə daxil olmağa icazə vermədilər. Tikinti şirkətinin sahibi isə Sakit Abdullayevin iddialarının əsassız olduğunu, aparılan tikinti işlərinin şəhər salma norma və qaydalarının tələblərinə uyğun olaraq həyata keçirildiyini, bununla bağlı bütün sənədlərin düzgün olduğunu bildirdi. Həmçinin əlavə etdi ki, ehtiyac olarsa, indən belə də aidiyyəti qurumlar tikinti işlərinin necə aparılması ilə bağlı yoxlama keçirə bilərlər. Fəhlənin sağlamlığına dəyən zərərin ödənilməsi ilə bağlı məsələyə gəlincə isə şirkət təzminatı dərhal ödəməyə hazır olduğunu bildirib. Amma Sakit Abdullayev ona təklif olunan məbləğlə razılaşmayıb və sahibkarı şantaj edib. Bu insan şikayətçi Sakit, bizdən şikayət edir və rüşvət təklif edir bizə ki, 1000 manat bizə pul verin, mənə pul verin, mən çəkilim şikayətimi geri götürüm. Biz də rüşvət vermirik. Heç bir problemimiz də yoxdur. Bu insan istədiyi orqana şikayətini yazır. Bizim heç bir aidiyyatımız yoxdur bu şikayətlərə.
tikintidə hadisə olub, yəni aralarında söz-söhbət olub, nə dava olmayıb, izahat da yazıb bölmədə, izahat da verib, şikayətini də yazıb, hər bir şeyini eləyib. Tələbi budur Sakit müəllimin ki, orada 2 dənə fəhlə var, 2 dənə fəhlə işdən çıxarılsın, mən işə qəbul olum və mənə 1000 manat pul verin, 1000 manatı sonra 400 manatını çıxır oradan, deyir 600 manat pul verin. Biz də ona təklif elədik ki, sizə nə qədər xərc çəkmisiniz? Xəstələnmirsən, ağrıyırsan, bir insan kimi, bir yardım kimi, bir kömək kimi ki, gəl sənə, hörmətliyə, get müalicə al özüvə, get psixoloji, sən problemin var, get psixoloji özüvə müalicə elətdir. Binaya aid heç bir söz ola bilmək. Binadan da şikayət eləmişəm. Dövlət qurumları var, hər bir şey tam qaydasındadır. Sənədlərimiz də hər bir şey qaydasındadır. Tez badar. Heç bir də problemimiz yoxdur. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsindən isə bildirdilər ki, bu məsələ ilə bağlı hazırda Binəqədi rayon polis idarəsinin 4 saylı polis şöbəsində təhqiqat araşdırmaları aparılır və bunun nəticəsi bəlli olduqdan sonra zərər çəkmişə məlumat veriləcək. İsmayılının Bəhliyan kəndinin sakinlərinin isə su ilə bağlı problemi var. Onlar nə içmək, nə də əkdiklərini suvarmaq üçün su tapırlar. Yaşadıqları ərazidən 3-4 km aralıda yerləşən quyunun suyu isə bütün kəndliləri təmin edə bilmir. Sakinlərin bu problemi necə həll olunacaq? Bu suala cavab tapmağa çalışmışıq. İsmayıllının Bəhliyan kəndi gözəlliyi ilə dillərdə dastan olmağa layiq yaşayış məntəqələrindəndir. Amma bu kəndin gözəlliyi səbəbi olan yaşlılıqların yaxın zamanlarda məhv olma təhlükəsi də var. Səbəbi kəndin su üzünə həsrət qalmasıdır. Sakinlər deyir ki, bu problem yeni deyil. Onlar həmişə suyu çətinliklə əldə ediblər. Amma texnikanın indiki inkişaf səviyyəsində eyni əziyyəti çəkmək istəmirlər. Bu quyu kənd qurulandan burada var. Amma o vaxtdan yəni su olmayıbdır. İnsanlar bu əziyyətə qatlaşıb, dözüblər. Amma indi hansı zamanədə axı? Bu quyu bildiyimə qədər, yəni bizim yaşlı insanların danışdıqlarına görə o vaxt da quruyurmuş. Gəlib hətta gecə saat 1-də, 2-də qram-qram su yığılırmış, doldurub aparırmış. Yəni kim tez gəlsə suyu apara bilirmiş. Su gətirmək üçün çiyninə səhəng atıb söhbətləşə-söhbətləşə bulaq başına gedən xanımlar. Bu, bəlkə də ədəbiyyat nümunələrində, filmlərdə maraqlı səhnə ola bilər. Reallıqda isə 3-4 kilometr yolu quyudan su gətirmək üçün qət etmək heç bir kəndli üçün nə maraqlıdır, nə də asan. Bunu belə yığırıq ki, bulanmasın su. Quyudan çıxan su budur. Bulandıq sudur, az-az yığırıq ki, bulanmasın. Yəni, vedrə tam quyuya dolmur. Böyür-böyür elə belə yığırıq, çıxan su da bu. 63 yaşım var. Mən indi də bu vaxtımda gedib su gətirirəm. Uşaqlarım sudan qalır, elə belə gedib su gətirir. Çiyinimizdə maşına gedib gətirirlər. Bizim günümüzün böyük əksəriyyəti su yollarında keçir. Yəni, özümüz də böyük ailəyik, 3 nəfər, 3 ailə bir evdə yaşayırıq. Körpə uşaqlı evdir, bunu uşaqlı ailələr daha yaxşı başa düşərlər. Kəndlinin həyətində saxladığı heyvanlar belə susuzluğa görə xəstəlik tapıb tələf olur. Elə əkinlərin aqibəti də yaxşı görünmür. İki dənə inəyimiz bir dəqiqə pəədə qızdırır, pis vəziyyətdədir. Da biz də kətdə otururuq, heyvana baxırıq, istəyirik ki, ondan bir bəhrə götürək. O da ki, gəlib bu deyib eləncəyə olub. Kəndin su mənbələri arasında quyudan başqa bulaqlar da var. Amma onların da suyunu əllə daşımaq asan deyil. Çarə qalır, yalnız pul verib maşınla su almağa. Yaylanda nəyəcək, yaylanda bu maşını. Deyirəm, bir o sıska bulağa, bir də ki, həftlərimizdə quyu vurmuş. O quyular da ki, quruyur. Bir 10 metr, 8 metr, 9 metr əllə qazmışıq, çəkmişmiş, daş quyulardır ki, ona quyular. Ona da istifadə edib, maldarıqa düzələ vuran buran daşın tutarız. Bizdə yəni, yenə bir daşqın su yoxdur. Nəyəsə istifadə edib, onu istədiyimiz kimi yəni, istifadə edib. Olmayana məcbur pulla alırıq. Pulla alırıq, gətiririk, qablarımızı doldururuq. Heyvan qara üçün lazımdır, onu da pulla. Yəni, məsəl üçün, imkanı olan alabilir. İmkanı olmayan neynəsin? Hara geçsin? Maşını olan və yaxud da kanistirləri qoyur, baçokları maşına gedib maşınla gətirir. Yəni, əlavə xərcdir. Mən axı, niyə kəndimə su gəlməsin ki? Su gəlsə, mən niyə gedib pulla su almalıyam ki? Traktorumuz var, 3-4 km aralıdır. Ona deyirmiyor, gətirir, o da gətirir. Sonra rayondan da olur.
Hangi kimin elinden düşüyor oradan harcını? Ya da maşından gelir, kanistirden zaten verir, deyir ki, bir kanistir su getirir. İcra hakimiyyətindən sakinlərə az da olsa kömək etmək məqsədilə 2 gündən bir 10 tonluq su ayrılıb. Amma sakinlər bunun da kifayət etmədiyini bildirirlər. Problemin kökündən həllinə gəlincə, kəndin icra nümayəndəsi Murad Zalovun cavabını eşidək. Gündəli maşınla su daşınıb, hər gün cəmaat təmin olunur, içməli su və belə istifadədən ötürü. Əhalinin belə götürək də ki, eləsinin heyvanı çoxdur deyənə bəzilərinin texnikası da var, başqa variantlarla da özləri də su gətirirlər. Ancaq əsas rayonun apardığı o suyu istəyirik ki, o biraz imkansız ailələrə çatdıraq. Yaxın ərazidə o hansı ki, kənd cəmaatının istədiyi, göstərdiyi, onlar da qurunt sular deyək ki, bulaqlardır, öz axımından çıxan bulaqlardır. Həmin bulaqların suyu da azalıb. O bulaqları da cəmləyib bir kəndə götürəndə başqa bir kənddə bir çətinlik yaranacaq. Ona görə fikirləşdik ki, bir baxaq, məsləhət eləyək. Çünki iki kəndin, üç kəndin təsərrüfatı həmin axan bulaqların suyuna, heyvan qarası ora gelir. Ona görə oranı qurudan da yenə bu tərəfdə bir problem yaranacaq. Ancaq hesablanacaq, mütəxəssis Nadir mənim göstəriş verdi. Mütəxəssis geçsin, baxsın, hansı yerlərdə su mənbəyi varsa, onun axtarışına baxılsın, layihəsi hazırlansın və artezyan vurulsun. Artezyan vurulmağından ötürü Nadir mənim göstəriş vermişdi ki, hansı ki əhali sıx olan yerlərdə, su mənbəyi çətin olan yerləri əvvəlcədən araşdırın, baxın, deyin. Su həyatdır, amma insanı həyata bağlayan əsas amil ümiddir. Biz də ümid edirik bu problemin tezliklə həll olunacağına. Bugünlük bizdən bu qədər. Siz isə poçt ünvanımıza şikayətlərinizi göndərməkdə davam edə bilərsiniz. Görüşmək ümidi ilə hələlik.